Rusiya Fövqəladə Hallar Nazirliyinin 20 nəfərdən ibarət mütəxəssisi Dağlıq Qarabağda işğaldan azad edilmiş ərazilərin minalardan təmizlənməsi vəzifəsinin yerinə yetirilməsi üçün İL-76 təyyarəsi ilə Gəncə şəhərinə gəlib. Reportun Qərb Mərkəzinin müxbiri xəbər verir ki, qrupa pirotexniklər və xilasedicilər daxildir. Eyni zamanda təyyarənin göyərtəsində 3 ədəd mina təmizləyən texniki robot avadanlığı da var. Humanitar missiya çərçivəsində pirotexniklər Ağdam rayonunda işləyəcəklər.